ibn Kayyim rahimehullah Tariq al-Hijratayn kitabında buyurur ki ə, günahlar deyir, yani insan nə qədər günah edirsə, hər dəfə deyir günahlar deyir neməti aparır. Yəni günah edirsə nemət gedir, günah edirsə nemət gedir və beləliklə deyir, hətta deyir nemət külliyə, yani bütövlüklə deyir, görsən nemət əldən çıxır səndən. Yəni tədricən insan günah edir. Günah edir, nemət gedir, günah edir, nemət gedir və o qədər, yəni günah çox olar ki, yəni ardı kəsilmir və beləliklə deyir tus lab an-ni'm kullaha. Yəni nemət bütün bütövlüklə deyir, artıq qalxır, yəni izələ yox olur. Ona görə yəni, insan son dərəcədə çalışmalıdır ki, şirkli, yəni ən böyük günah bilisiz şirkdir və ondan sonra bədətdi, həmçinin kəbəy böyük günahlardır. Yəni bundan o şiddətli dərəcədə çəkinsin ki, hətta hətta nemətlər üzərində olan nemətlər yox olmasın. ixlasla.com saytı tərəfindən təqdim olundu.